Mayın 4-də Açıq Hökumət Tərəfdaşlığının rəhbər komitəsi Azərbaycanın statusunu tam hüquqlu üzvlükdən qeyri-aktiv ölkə statusuna indiribdir. Buna səbəb nədir? Başta səbəbi Azərbaycanda vətəndaş cəmiyyətinin fəaliyyəti üçün mövcud olan məhdudiyyətlərin və çətinliklərin Azərbaycan hökumət tərəfindən aradan qaldırılmamasıdır. Bununla bağlı eyni zamanda digər səbəblər də vardır. Səbəblərdən biri Azərbaycan hökumətinin 2012-2015-ci illər üçün milli fəaliyyət planı başa çatdıqdan sonra yeni dövr üçün nəzərdə tutulan milli fəaliyyət planının hazırlanmasını gecikdirməsi ilə bağlıdır. Bunun üçün Azərbaycan hökumətinə 2015-ci ilin iyul ayının 1-nə kimi vaxt verilmişdi. Sonra bu müddət həmin ilin sonuna kimi artırıldı. Amma təəssüflər olsun ki, yalnız bu ilin aprel ayının 27-sində Prezident belə bir sənədi imzaladı və bu da artıq gec idi və artıq 2016-cı il başlamışdı. 3 aydan sonra imzalanmış sənəddə təbii ki, qarşı tərəfi təmin eləyə bilməzdi. Amma bundan başqa hesab edirəm ki, Azərbaycan hakimiyyətinin ümumiyyətlə açıq hökumət tərəfdaşlığı proqramına laqeyd münasibəti, həm qlobal, həm də regional səviyyədə tədbirlərə qatılmaması, müzakirələrdə iştirak etməməsi hesab edirəm ki, Azərbaycanın bütövlükdə fəaliyyətsiz olması həm də belə bir qərarın verilməsini şərtləndirirdi. Azərbaycana öhdəliklərini yerinə yetirmək üçün 1 il vaxt verilibdir. Sizcə 1 il müddətində Azərbaycan öhdəliklərini yerinə yetirə biləcəkmi? O cümlədən qeyri-hökumət təşkilatları ilə bağlı problemləri aradan qaldıra biləcəkmi? Burada iki məsələ var. Birinci məsələ ondan ibarətdir ki, beynəlxalq təşkilat Azərbaycan hökumətinə beynəlxalq təşkilat islah edici bir plan verməlidir. Yəni bu islah edici plan 1 il ərzində hansı işlərin görülməsini Azərbaycan hökumətinə bir növ elə bir ki, təqdim olunmalıdır və hesab edirəm ki, Azərbaycan hökuməti, Azərbaycan hakimiyyəti istəsə onu bir ay ərzində də həll edə bilər. Çünki bu siyasi iradədən asılıdır və bu istiqamətdə əsas məsələ vətəndaş cəmiyyəti üçün mövcud olan bariyerlərin aradan qaldırılması, eyni zamanda vətəndaş cəmiyyəti institutlar arasında diskriminasiya yol verilməməsi ilə bağlıdır. İndiyə qədərki fəaliyyətlərində Azərbaycan hakimiyyəti yalnız seçilmiş və hökumət yönlü vətəndaş cəmiyyəti institutları ilə belə bir proqramın ki, məsləhətləşməsi, müzakirəsi və digər məsələlərlə əlaqəli işlər görmüşdür. Amma indiki halda Azərbaycan hakimiyyəti bu istiqamətdə artıq yeni bir dövr üçün, əgər həqiqətən istəyir ki, öz statusunu geri qaytarsın, onda vətəndaş cəmiyyətləri arasında heç bir fərq qoymadan, xüsusilə də müstəqil vətəndaş cəmiyyətinin iştirakı ilə ictimai platforma yaratmalı və eyni zamanda vətəndaş cəmiyyətinin üzvlərinin fəaliyyətinə olan bariyerləri aradan qaldırmalıdır. Bunun Azərbaycan hökuməti öhdəliklərini yerinə yetirməsi, Azərbaycana təsirləri nə olacaqdır? Bir sıra təsirləri olacaq və hesab edirəm ki, ciddi təsirlərdir. İndiki halda Azərbaycan nəzərə alsaq ki, iqtisadi cəhətdən böhran dövrünü yaşayır və Azərbaycan üçün investisiya, Azərbaycan üçün xaricdən kredit cəlb olunması çox vacib məsələlərdən biridir və hesab edirəm ki, ölkəmizin investisiya reytinginin eyni zamanda borclara çıxış imkanları ilə bağlı problemlərinin mövcudluğu bu deməli qərarla əlaqəli olacaq və eyni zamanda ən ciddi məsələlərdən biri açıq hökumət bilirsiniz ki, daha çox həm də korrupsiya ilə əlaqəli fəaliyyətli şəffaflığına, hesabatlığına bağlıdır. Ona görə də hesab edirəm ki, növbəti dövr üçün Azərbaycanın demək, korrupsiyanı qavrama indeksinin də aşağı düşməsi gözlənəcək və həm korrupsiyanı qavrama indeksinin aşağı düşməsi, həm investisiya, həm də kredit reytinginin azalması bütövlükdə Azərbaycanın indiki dövrdə həm iqtisadi baxımdan, həm də beynəlxalq inteqrasiya nöqteyi nəzərindən problemlərini daha da artıracaqdır. Yəni, beynəlxalq maliyyə korporasiyaları, o cümlədən Dünya Bankı, Beynəlxalq Valyuta Fondu, Avropa Yenidən Qurma Bankı Azərbaycana investisiyalar yönəldə bilərmi? Yəni, böyük layihələrin maliyyələşdirilməsi məsələlərində problem yaranmazmı? Bilirsiniz, Azərbaycan istədiyi vəsait kifayət qədər böyük məbləğdə ifadə olunur, yəni milyardlardan söhbət gedir. Bunu adi kommersiya banklarla götürmək mümkün deyil, bunu dünyanın beynəlxalq maliyyə kredit təşkilatlarından almaq mümkündür. Beynəlxalq maliyyə kredit təşkilatları isə öz prinsiplərinə sadiqdirlər. Əgər sona da sadiqliyi nümayiş etdirəcəksə, o halda Azərbaycan kimi şəffaflığa, hesabatlığa hörmət etməyən ölkələrlə əməkdaşlığın perspektivi görsənmir. Amma indi burada müəyyən korporativ maraqlar var, müəyyən dövlət maraqlar var. O baxımdan mən bərbaşdan deyə bilmərəm ki, bütövlükdə bu həmin o borcların və danışıqların dayandırılmasına gətirib çıxaracaq. Amma isə bilirəm ki, o istiqamətdə danışıqlara mənfi təsir göstərəcək. Azərbaycan 2011-ci ildə bu təşkilata qoşulduqdan sonra 2012-2015-ci illərdə açıq hökumət və korrupsiya qarşı mübarizə ilə bağlı fəaliyyət planları qəbul edibdir. Sizcə, bu fəaliyyət planlarının yerinə yetirilməsi beynəlxalq təşkilatları qane edirmi? Təbii ki, yox. Qane etsəydi, yəqin ki, belə bir qərar da verməzdilər. Çünki Azərbaycan planlarının yerinə yetirilməsi ilə bağlı həm beynəlxalq təşkilatlar tərəfindən, həm də ki, yerli təşkilatlar tərəfindən monitoring aparılır və monitorinqlər göstərir ki, xüsusilə də informasiya çıxış imkanlarının asanlaşdırılması və maliyyə nəzarətini həyata keçirən orqanların şəffaflığı ilə bağlı ciddi problemlər var. Ölkədən böyük problemlərdən biri ondan ibarətdir ki, ümumiyyətlə bu plan həm yerli, həm də mərkəzi icra hakimiyyətlərinə əhatə eləsə də
yer icra hakimiyyəti səviyyəsində demək olar ki, planın reallaşdırılması çox aşağıdır, zəifdir və eyni zamanda bu planın reallaşdırılmasında ən vacib məsələlərdən biri də hər bir mərkəz icra hakimiyyətinin və yerli icra hakimiyyətlərinin həmin planla bağlı hesabatlarını açıqlamasıdır və bu hesabatlar əlçatan olmalıdır, yəni bu ictimai baxımdan hər bir vətəndaş bunu istədiyi vaxtda əldə edə bilməlidir, amma təəssüflər olsun ki, bu günləri açıq məlumatlara, hesab olunan hesabatlara çıxış imkanları da məhduddur. Bu baxımdan hesab edirəm ki, proqramın düzdür, müəyyən müddaları, müəyyən istiqamətlərində hətta proqres də var, müəyyən müsbət dəyişikliklər də var, amma bütövlükdə açıq hökumət tərəfdaşlığının iki mühüm deməli elementi, biri informasiya çıxış imkanlarının asanlaşdırılması, o birisi isə maliyyə nəzarəti, maliyyə şəffaflığının artırılması istiqamətində hələ də problemlər qalır. Məmurların vergi öhdəliyi ilə bağlı bəyannamənin nümunəsi barədə Azərbaycan Prezidenti 2006-cı ildə Nazirlər Kabinetinə tapşırıq veribdir. Hələ də bəyannamənin nümunəsinin Nazirlər Kabineti yerinə yetirilməyib və bu 2016-cı ildə qəbul edilən yeni açıq hökumət fəaliyyət planına yenə salınıbdır. Və bununla bağlı nə deyə bilərsiniz? Bilirsiniz, həm onda həm də indi hiss olunur ki, deklarativ xarakter daşıyır. Çünki biz özümüz də bu istiqamətdə təkliflərimizi vermişdik və biz hesab edirdik ki, o məlumatlar açıq olmalıdır, elektron informasiya mənbələrində yerləşdirilməlidir. Amma indiki halda yenə də nəzərdə tutulur ki, bu istiqamətdə tədbirlər görülməlidir və bu tədbirlərin görülməsinə tapşırıq bildiyiniz kimi, necə ki, siz deyirsiniz, 2006-cı ildən verilibdir. Bu baxımdan mən hesab eləmirəm ki, yaxın dövrlərdə bu istiqamətdə ciddi addımlar atılacaq. Hökumətə təklifləriniz varmı? Təkliflərimiz kifayət qədər çoxdur və biz hətta hökumətin hazırladığı həmin o yeni plandan da çox olan bir təkliflərlə çıxış eləmişdik. Xüsusilə də bizim təkliflərimiz maliyyə fiskal şəffaflığını əhatə eləyir. Çox təəssüflər olsun ki, maliyyə fiskal şəffaflıq sahəsində, məhkəmə hakimiyyətləri müstəqilliyi sahəsində, bir də ki, biznes institutlarının bu prosesə cəlb edilməsi istiqamətində verdiyimiz təkliflər nəzərə alınmayıbdır və hesab edirəm ki, növbəti dövr üçün milli fəaliyyət planının ən zəif yerləri də məsələ fiskal şəffaflıq, məhkəmə hakimiyyətinin müstəqilliyi və eyni zamanda biznes təşkilatlarının bu prosesdə iştirak imkanlarının yaradılmaması ilə bağlıdır.